Hörmətli izləyicilərimiz, bugün istədim ki, sizə bir olimpiyada sualını izah edim. Qeyd edim ki, bu sual 11-ci sinif olimpiyada sualıdır. Bir tabe edici və bir neçə tabe sözdən ibarət feili birləşmə hansıdır? Əvvəlcə baxın burada bizə feili birləşmə soruşur. Feili birləşmə olmayanları çıxaraq. Həmin iki sərin bulaq, bu ismi birləşmə. A bəndi getdi. Maraqlı kitabı həvəsli oxuyanda bunu saxlayırıq. Universitet tələbəsinin son arzusu, bu da ismi birləşmədir. Axşam evə avtobusla gələrkən feili birləşmədi saxlayırıq. Dərsə gedəndə sürüşüb yıxılmaq, bu da feili birləşmədi saxlayırıq. İndi ikinci qaydasına baxaq. Bir tabe edici, bir neçə tabe sözdən ibarət. Ümumiyyətlə, əslində söz birləşmələri əsas və asıl tərəfi olur. Amma bir neçə sözdən ibarətdirsə, təbii ki, yenə də sonuncu söz əsas tərəf olsa da, əvvəlki sözlər öz aralarında da əsas və asıl tərəf ola bilər. Amma biz bütövlükdə götürəndə bir əsas tərəf götürürük təbii ki. Bunlarda əsas tərəf sonuncu sözlərdir. Gələrkən, yıxılmaq, oxuyanda buna əsasən deyirik feili birləşmədir. Amma həmin birləşmələrin tərkibində də söz birləşməsi ola bilər ki, əsas və asıl tərəflə ayrılsın. Yəni tabe edici tərəf. Tabe edici nə deməkdir? Əsas deməkdir. İndi biz baxaq. Maraqlı kitabı həvəsli oxuyanda. Baxın, burada maraqlı kitabı. Maraqlı sözü kitab sözünə aid olduğu üçün burada kitab sözü də tabe edicidir. Ona görə bu cavab ola bilməz. Həvəslə sözü isə oxuyanda sözünə aiddir. Y bəndinə baxsaq, dərsə gedəndə sürüşüb yıxılmaq. Burada da gedəndə sözünə, dərsə sözü gedəndə sözünə aid olduğu üçün burada da yenə tabe edici tərəfdir gedəndə sözü. Ona görə burada da bu bəndi də çıxırıq. Qaldı bizim D bəndi. Baxın, indi biz burada necə deyirik? Axşam evə avtobusla gələrkən. Hər bir sözün tabe edici tərəfi gələrkən sözüdür. Yəni, baxın, axşam gələrkən, evə gələrkən, avtobusla gələrkən. Bir də təkrar edirəm. Bu axşam evə avtobusla gələrkən sözlərinin əvvəlindəki 3 sözün hər biri gələrkən sözünə aiddir. Axşam gələrkən, evə gələrkən, avtobusla gələrkən. Ümidvaram ki, sizə aydın oldu. Əgər belə sualların davamını istəyirsinizsə, onda bəyənib paylaşmağı unutmayın. Sağ olun.